Olur. İstintakın artık size diyeyim ki 13 gün kaldı ki 4 ay tamam olsun. Gözünüzün, dünyanın gözü karşısında biz parlament sədrinə veyahut da ki 120 üzvlərin hər birinə adilini bir gün onu Kim TV'de Abid Bey yine deyirəm sağ olsun Rahman Bey çəkiblə. Biz birer imza eləyib bir hər birinə. Da benim haberim yoxdur sözü ola bilməz. Sədrinə ve bütün üzvlərinə verdik. Hələ de heç bir cevap yoxdur. Veyahut da ki plenuma gönderilen ərizələrdən bax bu istintak yaranıbdır. Heç bunlar bu ərizəni göndərməsə də biz her birimizin etrafında hüquqşünaslar var. Allah'a şükür ki, Qurban Bey de var, İlham kardeş de var. Nasir kardeş özü hüquq müdafiəsi kimi Oktay Bey'in vaxtından bugünkü günə qədər de açıq fəaliyyəti var. Bilir nədir? İstintak başlayan bir günə, yani biz de artık bilirik ki, nə deməkdir? Gerek qərarı ləğv olunaydı, yeniden baxılaydı. Bugünlər 4 ay, 12 gün qalıb 4 ayda istintak yenilənir. Heç bir demək olar ki, nəticə yox idi ortalıqda. Bir dənə mənim oğlumun qərarı ləğv olubdu. Ve o kararı kabul edip hatta bana belə vermeye bunlar korkur. Görün hansı istinaddan söhbət gedir. Heç bir şey yoktu, ortada hiçbir tapılmıyordu. Verilen karar saxta değil, ləğv ve karar kabul olunan kararı bana təqdim eləməkdən korkurlar bunlar. Qatillər ortalıqda gezir. Sizin bu Azerfridum olarak, hələ qabaqki o dördülü demirəm, bunların törətdikləri cəhətə demirəm, bütün xalqını gözün karşısında çekip ortalığa koyup ki, Flankes Hikmet Həsənov qatil bu qədər insanlara, günahsız hərbçilərə, Polad Həşimovla döyüşən oğlanlara işkence veribdir. Olmazı müsibətini eləyib. Öldürdüyünü öldürüb, öldürməyənin mənəvətini qırıbdır. Şirk kəsilib qırağa tutulub. Hikmet Həsənov hələ bugün tutulmuş. 4 ayda istinad təzələnibdir. Əslində qalası olsaydı, bunu hər kəs bilir. Bayaq dedim ki, bütün müstəntiqlər, bütün şeylər bilir ki, hüquqşünaslar bilir ki, istintak təzələnən vaxtdır. Bax, o içəri yatan bizim günahsız balalarımız borçlanmalıydı. Heç olmasa ev tutsaqdan sonradan istintak başlayıp ortalığa koymalıydı ki, mesela kim günahı varsa ev yoktu tutulardı. Ama bugün de heç bir netice yoktu. Heç bir netice yoktu. Sadece hemen ki biz 4 yıl, o heç o 6 ay demirəm, 4 yıl geldiğimiz vaxtı 10 günden sonra, 15 günden sonra, bak Mart ayının ortasını dediler, sonra dediler bayramda görəsiz, belki de bu uşaqlar boşlandı evine, görün kimler tutulacak, neler tutulacak, yüksek vəzifeliler tutulacak, ona göre biraz çetindi. Eyni söz, eyni, bu 3 ayda eyni sözleri yine işitirəm. İndi de bu aprel ayın ortaları, indi gözləyək, ərzəni vermişik, bu da sonunda görək parlament bu ayın 15-14-nə kimi nə deyil. Bizim yığışmaq qərarımız vardı İlham kardeş. Bizim yığışmaq qərarımız vardı, baş prokuror valideynlər hamısı dayanmırdı. Baş prokurorun qarşısına ki, tələb eləyələri istintak başlamışsan. Gəti bircə nəfər bizim tutan bir belə hərbiçiləri sən işkence eləmişsən ki, vətən xaini axtarıram. Təcili aman Allah, dövlətimizi məhv eləyirlər, qururlar, erməni satırlar. Bunlar tapu çıxarılmalıdır. Tapu çıxartmışsan, buyur. 2000'e yakın hərbiçi işkence eləmişsən ki, vətən xaini tapasan. Tapusan 25 nəfər, laf 5 nəfər, 10 nəfər. Bunun bir dənəsində bir dəli sabut tapu ortaya qoya bilmirsən mi? Tək bir dənəsində. Bəni içeride yatır. Niye günahsız balalar içeride yatır? Ama qatillər hamısı çöldədir. Niye katiller ortalıkta gezir? Özde hansı katiller? İnsanlık aleyhine, beşeriyet aleyhine olan bir katiller. Bir saat cemiyetine bırakabilmeyecek katiller. Siz bir el çekip, mesela onu gösterirsiniz ki, bizde hansı bir tarafı gösterin. İsteyir səhiyyə tarafı olsun, isteyir neter diyeyim, hansı tarafı olur olsun. Harada bir kanun kayda var ki, bircə kanunu harada istiyorlar? Bizi əzməkdən ötürü istifadə edirlər. Kanun çıxarır, bu değil, bu kanundur. Ancak biz xalqı, bunların bir oğuz hakimiyyətdə oturan kimliyini mən hamısını tam deyə bilmərəm, bir oviç qatil əlindəyim. Bir oviç xalq düşmənlərinin əlindəyim. Nə qədər istəsə, qoy, çək, ev qoy, tarix yazılsın, yazılır. Açılan istintaka baxın siz, 4 ay istintak yenilənibdir. Qatillər, bütün dünya tanıyan qatillər ortalıqda gəzir. Mən danışası olsam, çox danışacağım İlham qardaş. Yenə lazım olsa söz verərsiniz, sağ olun. Teşekkür. Oldu. Hələ ki bu qədər. Oldu Balda bacı. Mən